Hamıya salamlar dostlar, mən Şamil Mehdizadə və bugünkü videomuzda çox maraqlı bir video olacaq. Nə videosudur? TikTokerlər arasında ən последni çəkən insanların videolarına baxacağıq. Yəni bu insanlar последnilərdə, yəni bundan o oynası yoxdur. Bəlkə də var. Sonudur. Sonud da, yəni TikTokun ən bərbad vəziyyətidir. İnşallah ki YouTube'a gəlməzlər o insanlar. Yanımda da dostum Qurban var. Birlikdə onunla bir videonu çəkəcəyik. İnanıram ki videonu bəyənəcəksiniz. Aşağıda Instagram hesablarımı çıxıb takip atmağı da unutmayın. Bir də onu da nəzərinizə çatdırım ki buradan gördüyünüz biraz bu yana çəkilin. Buradan gördüyünüz kimi şəkil çıxdı. Yəni bu şəkildə göstərilir ki daha çox faiz insan kanala abunə deyil. Yəni videoları abunə olmadan izləyir. O faizi düzəltmək üçün kanala abunə olub zıngırımı da aktiv eləməyi unutmayın. Uşaqlar, çox uzatmadan keçsalaq videomuza. An nəzərinizə çatdırım ki Qurban videoları görməyib. Yəni Qurban üçün çox maraqlı olacaq. Neysə. Əziz Instagram dostlarım, bu da mənə tez aşkilərim. Daha evli aşkilerim var ya, aşkilerim var ya, aşkilerim var ya. Şirin Şurik kimdir? Makiş kişatlar koydu. Əvvəla onu deyim ki, Şurik kimdir? Şurikin sən heç atılan dırnağı da olan mərsən, sən təməlin qoyulmayanda Şurik televiziyada hoqqa verən bir insanı idi. Düz deyirəm də burası. Düzdür. Yəni sən Şurikin atılan dırnağı belə olan mərsən. Bu nə tip deyə qardaşım sən? Açkiləri dalli vurur deyə Allah. Yüz mü hürmət eləmir? Allah sonradan ne bu insan? Niyə axı özünə hürmət eləmir? Sən zaman bir dənə bunun açkilərinə bax. Saçı ilə də oynayır. Saçı ilə də oynayır ki, ev bilinəm. Cəmaatda saçı yoxdur deyə bir dənə mən qaldım. Bunun burnu Gargamel oxşayır. Ha, oğruşdur. Bunu evi tava ilə qoyublar İsmətdə. Bu nədir ki? Bu nədir? Ayağını dala qabaq elir, dala qabaq. Belə bir erlə dəyə yatırıb. Rıdı, rıdı, rıdı. Nasıl yəni? Sən zaman oyun deyə bilərik. Bu nədir, bu nədir? Ay doğrudan ne bu insanlar ne yaşıyorlar, ne yiyirlər, ne içirlər? Yaşayışlarını itirirlər. Ay hələ buna bak. Ha bayram nurlu. Yox. Ay Allah hamd olsun telefon error verdi. Buna bakın. Millet buna bakın. Yani bakın. Gör bunda kişilik olsa əsl kişilər ne yiyər? Ne? Yani budur da yani budur. Gel birinci mahnıdan danışaq ki, mahnı nə məna verir? Yəni bu nəyinə aşiq olursunuz, bu nəyinə baxırsınız mənə çatmır da. Yəni baxıram görəm Instagram, TikTok, nə bilim YouTube zad partiyə bunlarla. Adam TikTok-u bağlamaq istəyir, amma yaxşı elibə bağlayıb TikTok-u. Sən elə. Hələ buna bax. Bir xatirə qaldı səndən. Saçımda dön. Allah Allah Allah. Gecələr zülmətə döndü. Sən deyirəm bu tərəfində şey olma. Ay yo yo. Qurban qurban qurban. Bu tərəfində Vasminkolsu təcrübələnmərəm ağrıcdı. Sən o mahnıdan yəni utandı. Yəni o cürünə qəşəng bir dənə mahnını gör kim TikTok çəkir də. Ay bu. Gözəl girib oyuna baxdı sağa soluna. Allahım göz dəyməsin. Arxavız var sizdə nə? Taxta deyə bilər. Taxta ilə düz qoyulur. Nə var burada düz? Bu onun nəyini siz məşhur eləyirsiniz? Mən nəyini də nə var o? Bu var ha. Sənə girsin. Ay görürsən məndən neçə dənə? Səndən yer üzündə bir dənədir şahsan. Səndən bir dənədir, amma sən kimlərdən də əslində itə tökdü, amma biri də bu ordadır, qalxıb oyanır. Azır var idi. Onu deyirəm. Azır. Minus 1. Qardaşım minus 1. Azır niyə göstərmir? Ölüb dala. Ölüb sənə.
Yani insanlık olan... Neyse sen bunu dudağına bakar. Yok bir tane söz diyeyim. İnsanlık olan başka bir şeydi. Yani insanlık tam olarak başka bir şeydi. Ölübsə də Allah rəhmət eləsin söhbəti yox. Amma ki, yani onun şəxsən kimiləri məncə yaşamamalıydı. Onu deyim ki, bizim qardaşlarımız var, hansılar ki gedirlər Qarabağ bölgəsində şəhid olurlar. Onlar şəhid olmaqdansa, qoy elə bunlar ölmələri daha yaxşıdır. Məncə daha da məndə uyğundur. Niyə axı belələri yaşamalıdır? Bizim o cürlə dağ boyda qardaşlarımız şəhid olmalıdır. Azərbaycanı biabır edir. Yəni, konkret biabırçılıq. Düzdür, razıyam ki, hər bir ölkədə belə birlər olur, normal bir şeydir. Azərbaycan vurub keçib. Yəni də, o cür bilsən nədir? Hansı səhifəni açırsan, hansı sosial şəbəkəyə girsən, bunlar çıxırlar da qabağa. Yəni, çıxmasa olmur. Təsəvvür et, təzə hesab açırsan, o yenə də çıxır da qabağa da. Təsəvvür girmirsən maşınlara baxırsan, kəşfetin ancaq maşında. Bu çıxmalıdır amma qabağa. Çıxmasa olmur. Adam evdə utanır. Nə bunun oynamağına bax. O nənəyə bax, heç də. Canlığı parlaq oldu. Qaqaş bir şey nədir? Konkret məcbur eləyib nənəsi. Nənə biz çəkməliyik. Nənə çəkməliyik bunu. Nənə 100% çəkməliyik. Yaxşı, qaqaşı başa düşdü uşaqdır. Bax uşaqdır. Nənə. Hə, bunu saxlama bax. Hop, qolunu kirə çıxıram. Ay, sənə. Qaqaşın məncə qüsuru var elə. Bildiyim qədər qüsuru var. Amma nə yer, nə içir onun cilvində. O yaşayır. Bu hələ yaşayır, bu hələ yaşayır. Atıram cavanlara, hamı gülür, hamı danışır. Doğrudan maraqlıdır, həyat qaynayır, qarışır. Amma mən zamanlığımı sevgimə qurban verirəm. Qara saçla... Yetim başını o qədər rəngləyib ki, sftafor deyə bilim, mirans saç deyə. Bunu çəkən bu... Mən şəxsən... Şəmzəbuli tipi var ha, bu Şəmzəbuli tipi var ha. Sənə bir sənə demək istəyirəm. Kül sənə. Bayram, bayram, bayram. Gəl ömrümün bəzəyi, gəl qaçaq gedək. Bu ölkədə uzaqlara uçaq gedək. Ay sən aşırıca Bir qırqızılın olub bildiyi də qırqızılın var İndi bəlkə birində yoxdur Yox, burad, hələ gözümüzə soxmalıdır Onda var bizdə yoxdur Onda var bizdə yoxdur Hələ YouTube-dan Hələ YouTube-dan maaşımız gəlməyib ki Biz belə qızıllar zatlar eləyək Gör gəlsə biz nə eləyərik Ay, yaxşı Abi Qalar oyaqdına yatqıyım Piruş tüpüm yaşıyır batmıyor Oğur var ki padeznik inşaat mıyor Oğriya eğimler Oğri, yok yok İki oğri edirlər itayet Bu nədir də, yəni satmadı, oğraya itayət edirlər, ona cümlədir. Görmüşəm ki, Allaha itayət edirlər. Bunlar oğraya itayət edirlər, bunlar da oğru böyük şeydir. Əstəğfurullah. Nə izindir, başa düşmədim. Allah da qaqaşın kömək olsun, nə deyirəm? Azərbaycan! Üç-dox şeydir. Yəni bu çəkməkdə məqsədin nədir, o mənə çatmadı qədər. Deyir ki, yəni mən dəlixanadan təzə qaçmış, ha, David Bey xəstəsiyə. David Bey. Xəstəsiyə başmışam. Gəl buna da oxa. Gəl sən tərif edirəm, o beni salla. Qaqaş konkret beatbox basıdır. Alqınaşdır sənə. Bugünkü videomuz bu qədər idi. Mən elə düşünürəm ki, bəyəndiniz. Əgər bəyəndinizsə, like atmağı və... Cavt. Like atmağı və komment atmağı da unutmayın. Əgər kanala abunə deyilsinizsə, abunə də olun ki, bundan sonraki gələn növbəti videolar çox maraqlı olacaq. Qurbanla da videolar istəyirsə, like butonunu partladın. Yəni, 100% partladmalısınız. Partladın, yeni videolar gələcək. Çox partlayış olacaq. Gedək, brot. Getdik. Gəm, gəm, belə bağlayadı ikimizə bir yer. Yox, oradan da. Hə, getdik. 1, 2, 3, 4.